Belə bir sual da verilir ki, niyə görə İmam Hüseyn əleyhissalam öz vətənindən çıxarkən, Kərbəlaya gedərkən özündən əlavə ailəsini də özü ilə apardı. Hətta o öz vətənindən çıxanda, Məkkədən çıxanda, Kərbəlaya üz tutanda nüfuzlu bəzi şəxslər var ki, İmam Hüseyn əleyhissalamın özünə getməsinə qarşı etiraz elədilər, özü ilə danışdılar və bildilər ki, İmam bu yoldan çəkinməyəcək və sözləri bu oldu ki, yaxşı özün gedirsənsə, niyə görə ailəni də özündən aparırsan? Niyə görə? Və sual da bundan ibarətdir. Və İmam Hüseyn əleyhissalam özü buna cavab olaraq cavab verib, özü orada buyurur ki, Allah Taala məni şəhid, ailəmi isə əsir görmək istəyir. Bu bir mənalı şəkildə başa düşülməməlidir. Bəzi insanlar ola bilər belə başa düşsünlər ki, Allah elə belə yazıb İmam Hüseyn əleyhissalam üçün ki, İmam şəhid olmalıdır, ailəsi də əsir olmalıdır. Təbii ki, bu Allahın istəyidir. İmam da özü belə buyurur ki, Allah belə istəyir. Və istəyir, ikinci mənası da odur ki, yəni biz özümüz, mən bu şəhadət yolunu seçməyə Allahın istəyinə razıyam. Və məndən də əlavə, ailəm də nəinki bu məsələdə məcburdur, yox. Ailəm özü də Allahın bu istəyini seçməkdə ixtiyar sahibidir və buna razıdırlar. Ailəm də razı olduğuna görə mən özüm də gedirəm və ailəmi də özümdən aparıram. Bu bir məsələdir. İmam Hüseyn əleyhissalamın cavabıdır. İkinci tərəfi isə İmam Hüseyn əleyhissalamın ailəni Kərbəlada aparıb orada iştirak eləməsi və onların əsir düşməsi İmam Hüseyn əleyhissalamın burada dünyaya bir neçə dənə mesajı var ki, onun birini deməklə kifayətlənirik. O da budur ki, İmam Hüseyn əleyhissalam 6 aylıq körpəsini, Əli Əsğəri və yaxud Abdullah adında körpəsini Kərbəlaya aparmışdı. Belə bir irad da bildirə bilərlər ki, yaxşı, o 6 aylıq uşaq o döyüşdə insana nə kömək eləyə bilər, nə döyüşə bilir, hətta döyüşənlərə xidmət də eləyə bilmir. Əksinə, ola bilər ki, buna mane də olsun. Niyə görə aparmışdı? Cavab budur ki, İmam Hüseyn əleyhissalam gətirib onu düşmən qarşısında tutanda ki, mənə rəhm eləmirsiniz, su vermirsinizsə, düşmənçiliyiniz məni iləndir, bax, körpənin nə günahı var və cavabında da ona 3 şöbəli oxla boğazından oxladılar. Düşmənin də cavabı bu oldu. İmam Hüseyn əleyhissalam öz körpəsini düşmən qarşısında tutmaqla və onu oxlaması ilə bunu bildirmək istədi dünyaya, bəşəriyyətə mesajı bu idi ki, baxın, ey insanlar, baxın, ey dünya, ey bəşəriyyət, özünüz şahid olun ki, bu qarşı tərəfdə olan düşmənin məqsədi məni ilə vuruşmaq yox, əslində insanlıqla düşmənçilik eləməsidir. Yəni İmam Hüseyn əleyhissalam 6 aylıq körpəsi ilə ailəsini ora aparmaqla bunu göstərdi. Nəinki bu uşağa su vermədilər, çünki döyüşün qaydaları var ki, yaşlılar, vuruşmayanlar, xəstələr və uşaqlar, qadınlar onlara rəhm olunmalıdır, onlar döyüşdə iştirak eləməməlidir, amma düşmən buna baxmadı, rəhm eləmədi. İmam Hüseyn əleyhissalam da bunu göstərdi ki, deməli, düşmənin məqsədi əslində dinlə də yox, ondan da biraz artıq bütün insanlıqla düşmənçilikdir. Mən də buna görə qiyam eləmişəm ki, insanlıqla düşmənçilik eləyənlərlə mübarizə aparın. Bu yolda son qanımın, son damla qanımın axmasına qədər bu işdə mən mübarizə aparacağım.